Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Növbə çatdı digər maçlara, onlardan epizodlara, eləcə də maraqlı məqamlara. Biz başlayırıq Sumqayıt Inter maçı ilə. Bu maç yeni baş məşqçi Samir Abbasovun yəni ilk oyunu idi və bu oyunda Sumqayıt doğma meydanda Interə məğlub olmadı. Daha dəqiq desək, Uğur Pamuk ona köməyə gəldi və gol! İlk gol Sumqayıtdan gəlir. Çağırır, biz bir daha izləyəcəyik. Hücumu təhlükə ala bilər. Polyakın zərbəsi, Kuepe'nin zərbəsi və hesab bərabərləşir. Və hesab bərabərləşir. Bəli, bu Sumqayıt Inter maçından görüntülər idi. Sözsüz ki, ilk növbədə Ceyhun Sultanov danışmalıdır. Məşqçi gəlirsə, sonda nəticə tələb olunacaq. Samir Abbasov düzdür, heyətə əvəz edicidən futbolçu qatıb, son oyunun axırlarında hətta meydançıya da bıraxmışdı. Oyun baxımından mənə elə gəlir ki, Sumqayıt Interdən üstün futbol oynadı hər cəhətdən. Sadəcə qapımıza bir zərbə oldu və o da qolla nəticələndi. Uşaqlarda istək var idi. Məncə, meydançada hər bir nəsə etmək istəyirdilərsə, çəkinmədən edirdilər. Samir Abbasovun da gördüyümüz kimi agresiv hərəkətini yaxşıca planda deyirəm. Komandaya keçirdə bilib və futbolçular da istər-istəməz bütün oyunu sürətdə oynamağa çalışdılar və doğrudan da gözləmədiyimiz bir oyun alındı. Hamı deyir ki, mənim özüm də deyirəm ki, biz üç xalı əldən verdik. Çox şey gördüm. Əvvəla Samir Abbasovu tanıyırıq. Yəni, Samir Abbasovun yanında Seymur Rəhimov, yəni məşqçilər korpusuna götürüb. Seymur Rəhimov mən futbolçu oynadığı vaxtdan bəri görməmişdim. Yəni, oxumasaydım ki, Samir Abbasov, Seymur Rəhimov köməkçi götürüb və onun yanında deyanan artıq bilməsəydim ki, Seymur Rəhimovdur, mən onu tanımazdım. Kökəliyib, məsələn, futbolçu oynayan vaxtı belə yaraşıqlı bir insan idi. Yəni, Azərbaycanda həqiqən yaraşıqlı futbolçulardan biri idi. İndi, yəni, qarın çıxıb, belə kökəliyib, saç tökülüb, yəni, belə tanımaq olmazdı. Amma doğrudan da Sumqayıt qələbəyə layiq oynadı, həqiqətən. Üç xal Sumqayıtın olmalı idi. Yəni, Inter bilməm nəyə görə qələbə qazana bilmədi. Sumqayıt çox dəyişib oyun planında. Yəni, futbolçularda arzu, istək, coşğu, dinamik futbol həddindən artıq agresiv oyuna başladılar. Yəni, ilk 10 dəqiqədə qola qədər inanılmaz bir sürət var. Yəni, son vaxtlarımın Azərbaycan çempionatında bu cür sürətli futbol görməmişdim. Pərdiz, Fərcad, Azad, Uğur, Pamuk, Ağabala, yəni, çox yaxşı oynadılar, həqiqətən yaxşı oynadılar. Yəni, hücumçu axtarırıq, sual veriləndə Prasineçkə deyir ki, neyinim, yaxşı kimi qoyum, məcburiyyətdən Ruslanı oynadıram. Pərdiz, Fərcad, Azad, qardaş, bu oyuna niyə milli komandanın məhçilərinə özü mən bilən heç kim olmayıb bu oyunda? Qardaş, xaric ilə raport verin, gəlsin, baxsın, Uğur Pamuk və Pərdiz, Fərcad, Azad bu oyunla milli komandada çıxış eləməyə layiqdirlər. Bunu açıq istəyir. Bir dənə söz deyim sizə, hələ tərifləməyək, tez deyək. Yox, mən bu oyuna görə deyək. Çünki bu oyuna görə qabaqda belə oynasınlar, həm istəyərik. Əlbəttə ki, bu belə oyuna davam etdirsələr bu futbolçular, əlbəttə ki, milliyə sabahlar siz də mənli qarşı hamımız deyək. Yox, Neftçidə indi Məhəmməd Qurbanovla Ruslan Qurbanov çağırırlar. Qardaş, o iki futbolçu milliyə layiq deyil. Onlar layiq deyil. Sumqayıtla bağlı mən də qısaca fikrimi bildirim. İlk növbədə azarkeşlər diqqətimi çəkdi və bizə hər zaman Lənkəranı, Gəncəni misal gətirmişik və Sumqayıt futbol şəhəri olub. Bugün də futbol şəhərli komanda axırıncı sıralarda yerməsinə baxmayaraq stadion demək olar ki, azarkeşlərlə dolu idi. Və komandaya gəldikdə isə məşqçilərdən danışdıq, istefalardan danışdıq. Aqil Məmmədova da uğurlar bundan sonraki karyerasında. Samir Abbasov gələndən sonra bir qədər dirçəliş var. Amma Ceyhun bəyin fikrinə mən tam razıyam. Bir oyunla qiymət vermək düzgün deyil. Bunun davamını gətirmək lazımdır. Sadəcə Interin oyunda Sumqayıt göstərdi ki, futbolçuların potensialı var. Oynaya bilərlər və milli ilə də bağlı tam razıyam. Digər futbolçularla yanaşı Ağabala Ramazanov bu oyunda çox sayılı epizodları oldu. Qol vura bilməsə də belə futbolçu bir oyunda 4-5 epizodu yaradırsa, deməli onun potensialı yüksəkdir və Neftçidə yetişib, yəni biz onu yaxından tanıyırıq. Sadəcə istedadlı futbolçuların üzərində işləmək lazımdır və milliyə potensial futbolçulardan biridir. Sənan Bey, bu oyun göstərdi ki, demək ki, bundan əvvəlki baş məhkəsi, Sumqayıtın baş məhkəsi Aqil Məmmədov bəzi futbolçular istəmirmiş. Uğur Pamuqla
Pərdiz Fərcan Azad başda olmağının bəzi futbolçular Aqil Məmmədovun vaxtında belə oynamırdılar. Hətta ardıcıl uğursuz oyunlardan sonra yadınızdadırsa onları bu iki futbolçunu əvəzləyici heyətə göndərmişdi. Aqil Məmmədov bir cümlə ilə o klubdakı futbolçu nəyəsə diktə edə bilirsə, deməli o klub deyil. Mən buna bir qədər yəni bir çox klublarda var və bu gün Neftçidə də hətta Aqil qapısı açıqlama verir ki, hücumçularımız, legioner hücumçular yararı deyil. Futbolçunun bu tip işlərə qarışması doğru deyil. O komandadakı məşqçilər korpusu və rəhbəri zəifdir. Təbiidir ki, belə hallar baş verə bilər və inandırıram ki, belə hallar olmaz inşallah. Bax, biz bu günləri tərifləyirik ki, Sumqayıt yaxşı oynadı. Bu futbolçular deməli oynaya bilirlər. Bəli, razıyam. Bu oynaya bilər. Və bundan sonra hansısa oyunu zəif oynasalar, mən yenə deyirəm, mən buradan klubun işçisi olaraq, mən onları tənqid eləyəndə heç bir inciməməlidir. Çünki bunu deməli oynayıb, özünüzə pisliyə eləməmişsiniz, yaxşılıq eləmişsiniz, yaxşı mənada. Amma bundan sonra hansı bir zəif oyunda çıxış eləsəz, mən deyirəm ki, açıq-aşkar hər birinizi tənqid eləyəcəm, deyəcəm milliyyədə çağırmasına. Əlbəttə ki, bugün bu oyun oynayıb sərgiləyib eləyən futbolçular deməli bacarır və milliyyə layiqli futbolçular olacaqlar bu oyunda. Labanovskinin dahi bir Labanovskinin sözü var. Pis futbolçu olmur, pis məşqçilər və rəhbərlik olur. Təbiidir ki, pis futbolçunun o komandada olması mümkün deyil, yaxşı rəhbəri, məşqçilər olan yerdə. Burada gənc futbolçuları qınamaq yox, onların üzərində işləmək lazımdır. Təbiidir, tənqidlər olmaqla yanaşı, amma onların potensialını üzə çıxarmaq məşqçilərin və rəhbərin işidir. Digər oyunda da Xəzər-Lənkəran Azal maçı idi. Xəzər-Lənkəranın durumu ortadadır, eləcə də Azalın da vəziyyəti açıq aydındır və bu iki komandanın qarşılaşmasında Xəzər-Lənkəran öz meydanında məğlub olmadı, qalib gəldi. Xəzər-Lənkəran Azalı qəbul edir. Ervin Əskərovun startı səsləndi və Xəzər-Lənkəran Azal maçı başlandı. Elnur Cəfərov, Kamran Abdullazadə yenidən boş mövqeləri, top ona göndərilir. Kamran Abdullazadənin cərmə metrəsində göndərdiyi top və tora daxil olur bu top. Gözlənilməz bir gol, Kamran Abdullazadədən gözlənilməz bir qərar və gol. Xəzər-Lənkəran 1 Azal 0 bu oyunda hesab 19-cu dəqiqədə açılır. Qol müəllifi Kamran Abdullazadə olur. Əliyə uzun bir ötürmə. Murad Səttarlı topu ələ keçirir. Cərmə Mendersonda daxil olur. Qapıya zərbəsini indirirlər. Hesab bərabərləşir. 1-1. 1-1 bu oyunda elə heç də həll olunmayıb. Onun təkrarını gözləyirik. 2 gözəl baxımlı qol vuruldu. Xəzər-Lənkəran Azal görüşündə 33-cü dəqiqəyə qədər qapçıya ötürməlidirlər. Qapıya zərbə olacaqmı? Zərbə və hesab açılır. Daha doğrusu Xəzər-Lənkəran ikinci qolunu vurur. Yeni idman kanalı CBC Sport oktyabrın 1-də etibarən fəaliyyət göstərir test rejimində və hazırda Xəzər-Lənkəranın daha bir qolu. Bəli, Xəzər-Lənkəran qələbə qazandı. Ceyhun Rızayev. Məncə Xəzər-Lənkəran qələbə qazanmalı olduğu bir oyunda qələbə qazandı. Nəzərə alaq ki, oyun Lənkərandaydı və Xəzər-Lənkəran təbii ki öz meydanında. Yəni, qalib gələ biləcəyi 2-3 komandadan biri Azaldı bu çempionatda. Bunu əldən buraxmamalıydı, amma Azal bu oyunda məğlub olmaya da bilərdi. Azal da normal futbol oynadı. Ümumiyyətlə, 2 maddi böhran vəziyyətdə olan komandanın qarşılaşmasıydı. Azalda da rəhbərliyin pulu var, komandaya pul vermir. Xəzər-Lənkəranda da bilməm nə məsələdir. Son vaxtlar deyirlər ki, komandanın prezidenti Mais Mənsimov şəxsi avtomobillərini satıb komandaya pul verir. Yəni Xəzər-Lənkəranın da bu durumda olması insanda təəssüf doğurur, çox müəmmalıdır. Çünki Xəzər-Lənkəran da İstanbulda Palmalinin timsalında çox qüdrətli bir sponsor var. Görünür ki, dünyadakı o qlobal böhran bəli, Azərbaycan futboluna çox ciddi təsir eləyib. Hər ikisi də məncə istəyirik ki, ayağa qalxsınlar. Düzəlsinlər. Bir də Tərlan Əhmədov komandanın baş məşqçisi Azalın oyundan sonra məğlubiyyəti, artıq neçənci dəfədir ki, hər məğlubiyyəti öz boynuna götürür. Yəni, Tərlan mən belə eləmin. Yəni, Azərbaycanda futboldan azdan çoxdan başa çıxan bilir ki, bu məğlubiyyətdə ən az günahı olanı sizsiz. Yəni, bu futbolçularla, bu seçimlə, yəni, normalda məsəl üçün, mən Nuqzar Kvirtiyanı məhəllə futbolunda oynatmaram. Yəni, öz 5-5-ə oynadığımız futbollarda dırdır deyirik ona. Yəni, bu performansda insan heç bir şey eləmir. Və ya digərləri. Yəni, Azalın futbolçu seçimi o qədər zəifdir ki, obyektiv səbəblərdən. Yəni, bu komanda 1-ci divizyonda belə oynasa, inanın ki, yəni, iddialı yerlərdən birini tuta bilməz. İlk üçgəyə girə bilməz. Nikolovun bu həftə bir müsahibəsini oxudum və bildirir ki, Interin 10 il ərzində illik büdcəsi 7 milyon manat olub. O dönəmin 7 milyonu 9 milyon dollar deməkdir. Və nə Xəzər-Lənkəranı, nə digərlərini qınamaq yox.
O maliyyədən doğru dürüst istifadə etmək lazım idi ki, bugünkü gündə də bu problemlər yaşanmasın və maliyyə ilə hər şey həll olunmur. Doğru dürüst addımlar atılmalıdır. O ki, qaldı Lənkəranın gələcəkdə hansı heyətin qurmalarına, hələ o sualdır ki, sabah legionerlər gətirəndən sonra o istedadlı futbolçular heyətdə olacaq ya olmayacaq. Bu barədə də Xəzər Lənkəran düşünməlidir. Bir söz edeyim, Tahir Mənbəyov dediniz, Interin maddi pulu, o da pulu düzgün yerə xərcləməli idilər. Mən açıq deyirəm sizə ki, Kaxaberç sadəcə ağıllı bir insandır və qabağı görən bir insandır. Gördü ki, pul qutarır, çıxdı, getdi. Və növbəti oyuna keçidi alırıq. Bu qarşılaşmada, yəni Rəvan Kəpəz maçı idi və Kəpəz bu maçda qələbə qazanmağı bacardı və azarkeşlərini sevindirdi. Elvin bunu necə doğrulacaq və start səslənir Orxan Məmmədov start ilə açılış maçı başladı. Kəpəz, əks hücum təhlükəli ola bilər. Rəşad Eyvov özü rəlləyir sol cinahdan. Rəşad Eyvov ötürmə edə biləcəkmi? Onun ötürməsi, ötürmə edir. Top son anda qapı tirinə dəyərək meydanda qaldı. İndi Dario sağ cinahdan top özündə saxlayır. Dario Eyvov. Bəxtiyar Soltanov. Rəşad Eyvov. Jolie Neba. Onun qapıya zərbəsi və gol! Və gol! Kəpəz ikinci hissəyə qolla başlayır. Və Jolie Neba ilk oyunundaca, hətta bəlkə də topa ilk toxunuşundaca əla qol vurur və Kəpəz Rəvanla görüşdə hesabı açır. Heba. Dario özür əlliyi sağcınaqdan, onun ötürməsi zərbə vura bilmədi burada Kəpəzin futbolçu, amma Juninho'nun zərbəsindən sonra hesab 2-0 çatır. Bəli, Kəpəz qələbə qazandı. Rızaev, nələr demək olar? Kəpəz bu oyunda qələbə qazanmasa daha böyük tənqidlərə tuş gələ bilərdi. Çünki sən demiş, yəni elə komandalar var ki, onları məğlub etməlidir. Ən azı Kəpəz nə qədər debütant olsa da, bu Rəvan da onlardan biri idi. Kəpəzi təbrik edirik. Yəni oyunda da tam üstün oynadılar və qələbə qazandılar. Mən Rəvanda baş verənləri toxunmaq istəyirəm. Çox qısaca vaxtımız yoxdur. Emin Qulyev istefaya göndərdilər. Yəni Rəvan rəhbərliyi nə ilə məqsəd edə mən başa düşmürəm. Yəni Nur Əliyev, Nurgül Motorsun rəhbəri, komandanı tapşırıb vitse-prezidentlərə. Bəhruz Şirəliyev, digərinin adı səhv vermirəmsə, İlqar Axundovdur. Bunlar bir-birinə yola getmirlər, bir-birini qırırlar. Komandada keçmiş baş məşqçilər qalır komandada işləyir. İndiki baş məşqçilər üstündə bir domoklu qılıncı asılıb, hər bir büdrəmədə onların yerinə gələ bilər. Şimdi Emin Qulyev nə etməlidir? Komanda 20 gün əvvəl yığışıb. Bilin bilir ki, Rəvan çempionata iştirak edəcək. Gəldi, götürdü. Yəni ən yaxşı halda bir pillə yuxarıda ola bilər. 9-cu yerdə 10-dadır. İndi Bəhmən Həsənovu yenə gətirdilər. Yəni komediyanı yığışdıqda qutaraq. Yəni açıqlama verir ki, mən 7-ci dəfə, 3-cü dəfə gəlirəm. Belə getsə uca 6-7 də olacaq. Yəni komandanın icraçı direktor Füzuli Əliyev bugün açıqlama verib ki, Futbol Plus qəzetinə. Mən əminəm ki, Bəhmən Həsənov daha yaxşı nəticələr qatacaq. Qardaş, bu əmini sizə hardandır? Yəni futbolçuları mı öyrətmisiniz Emin Qulyevin rəhbərliyi altında oynamasınlar? İndi də deyirsiniz ki, "Vəsio Bəhmən Həsənov gəldi, yaxşı oyun qazanacaq." Yəni bu əmini sizə hardandır ki, deyirsiniz ki, biz turnir cədvəlinin yuxarısında. Yəni bəzi məşqçilər var ki, sənan, ondan heç vaxt baş məşqçi olmaz. O ən yaxşı halda ikinci ola bilər. Mən Bəhmən Həsənovda o xarizmanı görmürəm. Bəlkə də baş məşqçi ola bilər, bəlkə də mən yanılaram. Amma Emin Qulyev yaxşı baş məşqçi ola bilərdi, ona imkan vermədilər. Fikirlər aydındır. Təşəkkürlər Ceyhun və bu oyunda epizodlar var və onları da monitor önündə bir neçə saniyə sonra şərh edəcəyik. Rəvan Kəpəz maçındakı epizodlardan danışacağıq. Xüsusi diqqət mərkəzində olan bir epizod var. Bir anda iki mübahisəli məqam yaşanır və onları sizlərə təqdim etməyə və eyni zamanda şərh etməyə çalışacağıq. Tahir bəy, bu həmin oyunda yaşanan epizoddur. Birincisi, burada etiraz offside idi. Yəni zərbə zamanı, Tural Axundovun zərbəsi zamanı yan xətt hakimi offside qərarı verir və bu mübahisələrə səbəb olur. İndi bunun təkrarında biz vəziyyəti daha aydın görə biləcəyik. Sizcə offside var idimi? İndi gələcək həmin epizod. Təkrarı gəlsin. Burada bir məqama diqqət yetirmək istəyirəm və üstündən keçək tez. Bu epizodda ümumiyyətlə Orxan futbolçuların içinə girməməlidir. Bu yol verilməzdir, çünki belə halda hakimə qarşı da bir təpki ola bilər və yaxud da hakim qırağdan durub müşahidə eləməlidir və sonra qərarını verməlidir. Bu həmin an, həmin var an. Artıq, yəni burada saxlayaq epizodu. Bəli. Orxan, hakimin mövqeyi prinsipi etibarilə doğrudur. Bəli.
ve köməkçi hakim de burada. Həqiqi mənim da alqışlamaq istəyirəm. Nəyə görə? Çünki bu epizod çox belə deyim, ağır bir epizod idi və futbolçu Sidnik pasiv oyundan kənar vəziyyətdədir və davamını gətirək burada bu epizodun və görərik ki, bu epizodda saxlayaq və Kəpəzin bundan sonraki gələcək epizodlarda hakimə etirazı yersizdir. Köməkçi hakim qeyd etdiyin kimi doğru qərar çıxartdı açıq-aşkar epizoddan. Yəni köməkçi hakim epizodu düzgün qiymətləndirdi və burada bir məqama mən vurğulamaq istəyirəm. Oyundan kənar vəziyyəti bu hərəkəti ilə Sidnik etdi. Fikir verirsinizmi? Ayağın topa uzadır. Sidnik əgər hakimə də bütün futbolçular da göstərsəydi, yana bir qədər çəkilib bildirsəydi ki, mən bu oyuna müdaxilə etmirəm. 100%-lıq qolu yəqin ki, köməkçi hakim qeydə alacaq idi və baş hakimdən bir yerdə. Burada Kəpəzin futbolçuları, bir daha vurladığım kimi, etirazı öz futbolçularına etməlidir. Yəni, səhvə yol verdilər, düzgün anlaşma olmadı. Bu anlaşmanın, bu etirazın davamı nəyə gətirdi, çıxatdı? Tural Axundov çox çılğın şəkildə etiraz edir, yəni həm qonaqlarımıza da bildirəm, əgər müdaxilə etmək istəsəniz, buyurun. Bunun davamında nələr yaşanır? Yəni, Tural Axundovla Mahnovskinin mübarizəsi gedir və burada Tural Axundov zərbə indirir Mahnovskiyə. Yəni, açıq aydın görünür, yəni şillə vurur üzünə və hakim bunu görmür. Bəli, mənə görə qırmızı vərəqədir. Bu barədə danışıq, sadəcə ayrı fikirlərim də var. Buyurun. Sənə görə yox, bu bütün hamı üçün o qırmızı vərəqədir. Buyurun, Tarif Bey, gəlin. Təbiidir. Ümumiyyətlə, bu turda bütün oyunlar göstərildi və təşəkkürümüzü bildiririk canlı yayıma görə və ümumiyyətlə, turda ən zəif hakimlik, mənim fikrimcə, Orxan Həsənovun hakimliyi idi. Bir oyunda 3 qırmızı vərəqə rəqib futbolçuya göstərib və bu epizoda reaksiya göstərməmək adicə Axundovun hərəkəti belə artıq İfadəsi qırmızı vərəqədir və rəqibə qarşı vurur və bir qədər əvvəl də bildirdiyim kimi Axundov hakimlərə və rəqib futbolçuya yox, öz futbolçuları Sidnikə öz etirazlarını bildirməlidirlər. Necə ki, Şahin Diniyev dərhal onu əvəzlədi. Sən anı, mən Ceyhun Rızayev çox özür istəyirəm, yəni öz fikrimi bildirim, yəni sonra Rızayev də öz fikrini açıqlamağa şans verəcəm. Nədir burada durum? Burada qınanası məqam hakimin həmin epizodu görməməsidir. Təbii ki, yəni hakim qırmızı vərəqəni verməyibsə, böyük səhvdir. Amma mən dəfələrlə bildirmişəm ki, yəni bizim hakimlikdə çatmayan məqamlardan biri 4 hakimin, ola bilər 6 da olsun, yəni qapı yanında da olsun, amma bu hakimlərin komanda şəklində işləməməsidir. Ola bilər, bəli, Mahnovski cüssəli bir qapıçıdır. Onun arxasından Norxan Məmmədov görməsin o zərbəni. Amma niyə şans verilir bunu? Yəni, görməyə bilər, səhv edə bilər, heç kim kömək eləmir. Buyur, Rızayev. Burada, yəni, doğrudan da komanda şəklində hakimlər işləməli idilər. Çox razıyan fikrinizlə. Ümumiyyətlə, 3 FIFA referimiz var, Tahir Məlim. Əliyar Ağayev, Rəhim Əsanov və Orxan Məmmədov. Mənə görə bugün Azərbaycanda olan hələ 3 ən yaxşı hakimə, 3-ü də FIFA referisinə layiqdir mənə görə. Təbii ki, onların da arasında yaxşısı, ortası və biraz zəifi var. Şimdi Orxan Məmmədov burada niyə qırmızı vərəqə vermədi? Qətiyyəti çatmadı deyə bilməm nəyə görə. Çünki Orxan artıq neçənci sezonda Azərbaycanda hakimlik edir və onlarla qırmızı vərəqə göstərib. Yəni mən onun dəfələrlə birbaşa qırmızı vərəqə bu cür epizodlarda çıxartdığını görmüşəm. Mən bu epizodu onunla əlaqələndirirəm ki, sadəcə həmin an onun yəqin ki, fikri başqa yerdə olub və bu qaçırdı bu epizodu. Təbii ki, böyük səhv eləyib, bu hərəkət qırmızı vərəqədir, verməli idi. Mən sadəcə, bəlkə Mübariz Haşimov referi köməkçisi, necə ki, ofsaydı çox gözəl gördü, bəlkə o görə bilərdi, yəqin o da bu epizodu görməyib. Mən sadəcə bununla əlaqələndirirəm, bir bəxtsiz epizod oldu. Hakim bunu görmədiyi kimi dəyərləndirir. Birincisi, hakim meydançıya çıxırsa epizodları görməlidir. Yox, bir mənə aldı, bunun mübahisəsi yoxdur. Digər tərəfdən, Azərbaycanda bugünkü iqtisadi dönəmdə, vaxtı ilə dediyiniz kimi, ölkənin ilk FIFA referiləri özümüz olmuşuq, Xaqani Məmmədov, Asıqın Kudiyev, Tahir Süleymanov və o dönəmdə bizim aldığımız məvaciblə bugünkü hakimlərimizin bir oyuna aldığı məvacibin fəhlənin, inşaatçının,
müəllimin 2 ay, 3 aylıq əmək haqqısıdır. Hakim bu epizodu mən görməmişəm deməyə ixtiyarı yoxdur, bu bir. Və ümumiyyətlə son oyunlarda, bilmirəm, maliyyə ilə bağlıdır və hakim çatışmamazlığı ilə bağlıdır. Ümumiyyətlə, qapı xəttində olan hakimlərdən istifadə olunmur. Mən ümumiyyətlə, bir beynəlxalq dərəcəli hakim kimi o sistemin tərəfdarı da deyiləm. Nəyə görə? Çünki bu baş hakimin diqqətini də yayındırır. Burada kobud bir səhvdir və rəqib komandaya 3 qırmızı vərəqə verib bu epizodu görməmək, görmürsə deməli oyunlara FIFA referisidir daha ciddi hazırlaşmalıdır. Sözsüz. Mən sizinlə razıyam, sözsüz. Yəni bir daha onu mən dəfələrlə həmişə vurğuladığım bir məqam var. Əgər sən baş hakim kimi çıxırsansa, buna görə haqq qalırsansa, sən görməlisən. O ayrı məqam. Mənim yenə deyirəm, bu gün də Fəqani Məmmədov da burada olanda dediyim məqam var idi. Sizin hakimləriniz bir-birinə yoldaşlıq eləmirlər. Bir-birinə komanda şəklində zəif çıxırlar. Sənə çox ciddi problemlər var hakimlikdə. Bir-birini sevmirlər. Yəni, ayaqlarının altın qazırlar. Heç kim bir-birinin uğrunu istəmir. Bunu biz qeyd eləyək. Hakimlikdə çox ciddi problemlər var bugün. Keçid alaq bu həftədən etibarən başladığımız yeni rubrikalara və onlardan birincisi turun rəmzi yığmasıdır. Və son olaraq turun ən gözəl qolları, 5 ən gözəl qolu seçdik və onları sizlərə təqdim edərək sağollaşacaq. Onlardan öncə, bu episoddan öncə, ümumiyyətlə bu rubrikadan öncə isə qonaqlarıma təşəkkürümü bildirirəm, minnətdaram hər birinizə. Və biz sizinlə sağollaşırıq. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.